kolxozçu ailəsində böyümüşük. 1944-cü ildə Balakən rayonunun Gərəkli kəndində anadan olmuşam. Anam təmiz avar, atam da həmçinin təmiz avar olublar. Mən özümdəki avaram. Ailənin ən kiçiyi mən olmuşam. 4 qardaş olmuşuq, 2 bacı. Hamısı kolxozda çalışıblar. Atam vaxtıyla dövlət qulluqçusu olub, sonra meşə bəyi işləyib, ferma müdiri olub kolxozda. Anam da ki, kolxozçu olub, tütün əkib, tütün becərib. Biz də hamımız təsərrüfatda anamıza, atamıza, bacardığımız kömək eləmişik. Uzun müddət şofer işləmişəm. Elə şofer işləyib pensiyaya çıxmışam. İndi də ki, pensiyaya çıxandan sonra gəlib burada, o vaxtı bura meşə təsərrüfatı idi. Orada icazə verirlərdi ki, harada açıqlı yer var, gəlib ağac əkib, ağac yetişdirmək icazə verirlər. Elə icazə alıb gəlib burada məskən salmışam, 92-ci ildən bəri burada. Vaxtı belə rahat bizə belə yerdə oturub zavtırıq edəməyə çatmırdı. Şükürlər olsun Allah'a. Amin. Götürsən. Niyə də çörəyimi yiyin? Mən də çörək hələ istəmirəm. Sonra yiyeceğim, sən ye. Bir yerdə yiyəndə dadlı olur. Elə mi? Yaxşı. Çay süzürəm özün adı. Молодые, когда были, хорошо было, сейчас уже старые стали, еле ходим, ну и то, слава Богу, дожили до столько лет. Дай Бог всем доброго здоровья. Дай Бог, дай Бог. Altmış. 8-ci ildə Rusiyada idim. Orada Katya ilə tanış olduq. Xoşuma gəlib tanış olduq. Bir ildən sonra götürüb gəlmişəm. Evlənmişik 68-ci ilin avqust ayında. O vaxtdan yaşayırıq. Şükürlər olsun Allah'a. 53 ildir bir yerdə həyat sürürük. Təzə evlənəndə çətin idi. Bizim dili bilmirdi. Anam da rəhmətlik rus dili bilmirdi. Biraz
çətin anlaşırdılar. Sonra getgedə öyrəndi, bizim dili çox təmiz də danışır. Çox adam ruslar gəlibdi. Heç dayanmayıb getdilər. Nə bilim, dözməyiblər. Amma mənə belə xoşdu. Bunların ədəti, nəyi xoşuna gəlibdi. Çox yaxşıdır burada. Mən 78 bitib 79-cu yaşdayım. Katya'da 74 bitib 75-ci yaşdadır. 3 yaş fərqimiz var. Allah verən ömrü yaşayır, qalanı da indi Allaha qismət. İndi qalanı da Allah bilər. Allah nə pay verib də onu yaşayarıq inşallah. Mən Qorkovski oblast, Vuznesenski rayon, selo Baxtezina, orada doğulmuşdum. Bizim ailədə 5 uşaq var idi. 4 qız, 1 oğlan. Anam, atam. İndi böyük bacı mənim gedibdi Murama. Orada ərə getdi. Mən məktəbdə oxudum, qutardım məktəb, getdim onun yanına. Deyirəm, orada davam edəcəyim oxumaya. Nəsi birinci iki girdim fabrikaya, işləməyə. Orada bir iki il işlədim. Padrugalar deyibdi, gedək parka. Getdik parka, orada tanış olduk yoldaşınla. Birinci heç fikir yox idi gəlməyə. Nəsi elə oldu? Sudba elədi. Anası deyəsin istəmədi. İndi mən o vaxt qalmırdım, dili bilmirdim. Amma hiss elədim, nəsə istəmirlər. İndi pis eşini deməyibdi, nə eləməyibdi. Hiss elədim. İndi bu yoldaşım da Vahid, mənim yoldaşı, Vahiddir yoldaşım. O dedi, işim olmasın mənlə də, onlara dedi. İndi peşman olmadım. Çox yaxşı, yoldaşım çox yaxşıdır. Nəvəm var böyük, tələbədir. Onun tələbə yoldaşları gəlib neçə dəfə burada qalıblar. Çox xoşlar. Bizə bəs olur, şükürlər olsun Allaha. Bu il işə görə cavan meyvə yeməyə gəlirlər. Ayı, özü də bu vaxtlar həqiqətən burada çox olur ayı. Ona görə ehtiyatla gəzmək lazımdır. Dağların, meşələrdə belə şəlalələr çoxdur. Bu heç bu başlanğıcıdır. Hələ yuxarıda, orada, arxada yaxşı böyük şəlalə var. İnşallah gedək görkəzərik. Əgər! Mesela bir 9-10 yaşım olardı. Mənim dağda o vaxtı bizim bütün kəndin malı cəmaat şey edildi, palatka qoyub orada olurdular. Daim oğlunun bir öküzü xəstələnib orada kəsib, onun ətini gətirməyə göndərdilər mənə atla. Gedəndə adamlar var idi, yoldaşlar. Gələndə yoldaş da olmadı, tək gəldim, düşdüm gecəyə. Gəldim xeyli aşağı çatanda,
Bir de gördüm at dayandı, dala dala dartını. Baktım gördüm yolun düz cığırın ortasında bir ayı oturup yanında da iki tane balası. Benden ihtiyarsız uşak adam idim. Bir çığırtı çıktı, öz sesimden özüm korktum. Ayı benim çığırtıma durdu ayağa, balasının birini sol taraftakini böyle itelendi o tarafa. Bu öz dereydi. Bu birinin de yanındakini tuttu elinden, ben tarafa baka baka çıktı gitti. Öyle o uşaklıktan sonra o kadar bu meşelerde öyle hadiseler olup, kabana rast gelmişim, şabağı dırnağa gelirim. Bir defa şabağı da ağacına çıkırdım, yarıya çatmış olmuşum. Burada hele iş de görmüşüm, eziyet çekmişim ama ben hiç narazı değilim. Çünkü bu tabiatla çektiğim eziyeti kat kat bana iş verir. 79. yaşlarım şimdi Allah'a kısmet edilir, belki 80'ını da çatarız. Hele ki hiç neden şikayetim yoktu çünkü bu tabiattır beni saklayan. Ve yoldaşım da hemçinin, bu tabiatın temiz suyudur, bu tabiatın temiz havasıdır ki Allah'a kurban olun. Bunu bize Allah pay verip de biz de bacardığımız kadar bunu kadrini biliriz. Ben çok hoşbaktım ki ben burada yaşayacağım. Allah'ın köpekliğiyle ölünce de inşallah burada yaşayacağız. Tek ki Allah bize çok görmesin bu güzel terbiyesi, bu güzelliği.